O ömrünün son 6 ilini prodüser Ramin bəylə işləyib. Onun bütün işlərini Ramin görüb. O bir sirr açdı. Maştağada Aygün bəylər üçün bir otaq ayırmışdılar. Bu haqqda heç kim bilmirdi. Aygün orada öz musiqi alətlərini saxlayırmış. Bu sözləri Elgizlə izlə verilişində aktyor qorxmaz əlli deyib. O bildirib ki, Aygün bəylər Mehribaniyə oratoriyasını o otaqda yazıb. Amma görüb ki, sonu alınmır. Bir insandan xahiş edib ki, Qur'anı öyrənmək üçün qadın mulla tapsın. Fikirləşib ki, Allah vergi veribsə, nəsa çatmır. Allahın yanında günahkardır və bu oratoryanı bitirə bilmir. Zaman da getmir. Molla ona 3-4 aya quranı öyrədib. Ərəb dilini öyrənəndən sonra qayıdır həmin otağa və mehribaniyəni yazır. Aktyor bildirib ki, Aygünbəylər xəstəxanada prodüseri Raminin qucağında vəfat edib.